Qaraciyərini tərtəmiz təmizləyib qarnını dümdüz eləyəcək bir qarışımı deyəcəm sizə. İnsan vücudunun ən vacib orqanı qaraciyərdir. Çünki qaraciyər düzgün işləməyəndə həzmlə bağlı bütün problemlər bir-bir üzə çıxmağa başlayır. Qarın şişir, köp yaranır, piylənmə başlayır. İndi deyəcəyim sadə üsulla qaraciyərini təmizləyib mədə bağırsağını düzgün işlədə bilərsən. Necə? Ekrandakı ürəyi qızart, profilin üzərindəki üstəgələ işarəsinə toxun və bu videonu qayd elə. Götürürsən bir dəstə təzə nanəni yaxşı-yaxşı yuyursan. Sonra onu bir gözəlcə əzirsən. Sıxıb 2 xörək qaşığı nanənin suyunu çıxardırsan. Əlavə edirsən 1 stəkanın içinə. Üstünə stəkanı tam dolana qədər ilıq su əlavə edirsən. 1 xörək qaşığı limon suyu, yarım çay qaşığı da duz atıb yaxşı-yaxşı qarışdırırsan. Bu qarışımı axşam yatmamışdan öncə və yaxud da səhər yeməkdən sonra 1 stəkan içirsən. Elə ilk gündən təsirin görəcəksən. Videonu hər kəslə paylaş və məni mütləq takip et ki, sağlamlığının qeydinə qalan əzizlərim balıq olanlar hər zaman sağlam qalasan.